dostlar, Aftab verilişinin növbəti sayı efirdədir. Bugün bizim qonağımız 15 ildir ki Azərbaycanda əməkdar artist adını daşıyan və hər kəsin 46 ildə sənətdə olan və hər kəsin də bu işdə müəllim kimi tanıdığı Cavanşir müəllimdir. Ürəyimdə alov vardı, odur sən. Təsadüfi deyil ki, bugün biz müsahib olaraq onu seçdik. Çünki son günlər ölkədə həqiqətən çox belə deyək, ağır mövzular var danışmağa, belə suallar, ağlası cavablar. Ona görə də bu suallara məsələ Cavanşir müəllim kimi insan cavab verə bilərdi. Ona görə də qonağımız odur. Salam, nədir siz Cavanşir müəllim? Çox sağ ol, əleyküm əsəl. Müəllim, birinci istəyərdik ki, son vaxtlar, belə deyək, günlər Tovuzda baş verən Azərbaycan-Ermənistan ordu birləşmələri arasında yaşanan bu gərginliklər eyni zamanda bizim generalımız şəhid oldu. Allah bütün generalları rəhmət eləsin. Və erməni tərəf, Ermənistan tərəfində çox böyük itkilər verdi təbii ki. İstəyirdi bunu öz münasibətisi bildirəsiniz. Ümumiyyətlə, necə düşünürsünüz? Ölkə üçün müharibə nə qədər vacibdir? Yoxsa sülh yolu ilə davam etmək lazımdır bu məsələləri? Bilirsiniz, əvvəl onu deyim ki, mən nə siyasətçi deyiləm, nə hərbiçi deyiləm. Ölkənin başçısı var, dövlətimizin prezidenti var, xalqımızın seçdiyi prezident var, İlham Heydəroğlu Əliyev və bizim Ali Baş Komandanımız və ondan əlavə bizim müdafiə nazirimiz var, Zakir Həsən, general polkovnik. Siz verdiyiniz suala mən bir vətəndaş kimi cavab verə bilərəm, nə siyasətçi kimi, nə də hərbiçi kimi yox. Ancaq bir söz var, deyir ki, lazım gələrsə, mən öz canımı fəda verə bilərəm dövlətimin yolunda. Ölərəm də ölərəm, qalaram da qalaram xalqımın yolunda. Azadlığımız, Qarabağın azadlığı uğrunda. Bu belə. Qaldı ki, o verdiyiniz suala mən bayaq söylədim ki, bizim dövlətimizin başçısı, hətta onu cənab general polkovnik, müdafiə nazirimiz Zakir Həsənov da söylədi ki, çıxışlarının birində, Real TV-də dedi ki, bizim dövlət başçımızın bildiyi bəzi şeylər var ki, bəlkə biz də bilmirik. Bilirsiniz, ona görə də gərək bir şey, bir adımı atanda düşünülmüş şəkildə atasan, düşünülməmiş şəkildə atarsan, işlər laf da körləna bilər. Və yaxud da ondan dövlətimiz və vətəndaşlarımız ziyan çəkə bilərlər. Bəli. Çünki bildiyiniz kimi biz tək erməni ilə vuruşmuruq. Tək erməni ilə vuruşmağa qalsa elə cənab prezidentimiz bu yaxınlarda söylədi ki, heç kim qatışmasın, gəl təkbətək müharibəmizi aparaq. Düzdürmü? Bəli. Və niyə cavab gəlmədi? Deməli, böyük qüvvələrin marağı var. Böyük qüvvələrin marağı olanda hər bir addım düşünülmüş şəkildə olmalıdır. Bəzi insanlar deyirlər ki, ay müharibə, ay nə bilim, neçə ildir gözlədik, bunu bəyəm cənab prezident bilmirmi? Bunu bəyəm müdafiə nazirimiz bilmirmi? Bunu bəyəm nətə deyərlər, elə güc strukturları var, onlar bilmirmi? Bilirlər. Çox gözəl bilirlər. Heç kim istəməz ki, qonşunun təzqi altında yaşasın. Bu mövzunu saxlayıb keçək digərlər. Ramiz Mehdiyevin nəvəsinin toyunda sizə dəvət gəlməmişdi təsadüfən. Xeyr. Xeyr. Geçsəkdə gedərdiniz dəvət olasın. Yox, onun, onun qızının toyunu, Qama xanımın toyunu biz oxumuşuq. Təzə intuisiyonu relaks alındı. Bəli. Bir təxminən bir 25 il, 20 il bundan əvvəl və Firuzə xanımla, yəni biz, mən öz kollektivlə oxumuşam, o nəvədə həmin günün o... Yəqin xəbəriniz var da nəvəsinin toyundan sonra baş verən hadisələr. Siyavuş Noruzov yaptan istifa ərizəsi verdi, çıxdı. Keçmiş deputat İlham Əliyev həbs olundu 15 günlük və digər ölkənin tanınmış simaları isə cərimələndi. Bu cür məsələlərə, hadisələrə münasibətiniz necədir? Yəni, ümumiyyətlə, baş verməliydi mi, yoxsa
həqiqətən bunlar səhv etdi? Yəni, necə düşünürsünüz? Valla, mən... İzləmişsiniz ümumiyyətlə prosesləri? Mən, yox, o prosesi bütün Azərbaycan izləyibdi. Bütün media, dövlət televiziyasından tutmuş bütün kanallar, bütün internet saytları, hamısı. Bilirsiniz, mən belə bir adamam ki, mən özüm haqqında... Nəsə ütülü danışmaq istəyirsiniz, nədəsə yo, çəkinirsiniz yo, yoxsa? Yox, çəkinmirəm, yox, hörmət qoyuram. Hər halda hörmət, belə deyək də, Siyavuş Nurlu çıxıb deyir ki, Ramiz Mehdiyev ölkə başçının adından bizi aldadıb, deyib ki, ölkə başçının xəbəri var, xeyir duasını verib, gedib toyn eləyin. Bundan sonra nə hörmət? Yox, indi mən sizə sual verirəm. Bəli. Siyavuş Novruzov oxuya bilər, xeyr. Müğənni kimi oxuya bilər. Xeyr, amma müğənni fikir bildirə bilər. Yox, Aysa, Cavanşir Məmmədov da Siyavuş Novruzovun fikrini yerinə fikir söyləyə bilmək. Xeyr, Cavanşir Məmmədovun daxildə, qəlbində, ürəyində fikirləri var və o fikir də qəbirə gedir. Mən sizin kimi ziyalılar öz fikrin deməlidir, insanların... Mən öz fikrimi deməkdən qabaq o qədər fikirlər deyiblər ki. Bildinizmi? Bəli. Yəni, nə də tədbir vardır qanun çərçivəsində görüblər, görməyiblər. Mənə bu işlərin heç biri maraqlı deyil. Mənə bir dənə sualınıza cavab verirəm ki, mən olsaydım toy eləməzdim. Gözləyərdim, şəhidlərimizin 40-ı çıxardı. Və Məhərrəm ayı çıxardı, 40 gün keçərdi, 40 çıxardı, Məhərrəm ayı çıxardı. Ondan sonra cəmaat necə məndə elə, bir dənə toylə, 2 il gözləməyəcəksən ki, 2 ay gözləyəcəksən də. O artıq aylardır ki, siz sənətkarlar, eyni zamanda sənət adamları, belə deyək, toysuz qalıb, çörəksiz qalıb da, çörəkləri gəlmir, azalıb və nə inirsiniz, necə dolanırsınız? Heç nə. Bir təhər dolanırıq da. Yığdıqlarınız bitib ya qalıb. Ya, biz pul yığa bilməmişik. Biz pul yığan adamlardan... Axı, deyirlər ki, müğənlər həmişə yığır. Bir dəqiqə, biz pul yığan müğənlərdən olmamışıq. Mən 5 minə, 10 minə, 15 minə getməmişəm ki, orada mənim payıma böyük bir pul düşsün, mən o pulu yığa bilim. Xeyr, mən pul yığmamışam. Mən evi də alanda pulun yarısını vermişəm, yarısı qalıb, köhnə evlərimi satmışam, maşınlarımı satmışam. Pulun yarısından biraz çox hissəsini vermişəm, ev sahibinə demişəm ki, Bəşir kişiyə, bax, burada yaşayıram. Cəfər Cabbarlı 18-də. Özü də sağdır, yoldaşı da sağdır. Qızın birin toyunda mən oxudum. Yəni, Teyyib Dəmirovun qohumlarındandır. Bizim köhnə qarmon ifaçımız, karifey sənətkarımız. Dedim ki, mən biraz boşlu qalacaqam. Dedi, nə qədər? Dedim, 40 min. Dedi ki, nə vaxta verərsən, dedim, çalışacaqam ki, bir ilə il yarıma verim. Elə də oldu. Yəni, 20 il bundan qabaq... Siz deyirsən, neçə gedirsiniz ki, toya? 20 il bundan qabağın söhbətini danışıram, amma mən 20 il bundan qabaq. Maşını da sonra yavaş-yavaş qazandım, aldım. Yəni, bu işdə mənə aləm də kömək elədi. Mən, məsəl üçün, əvvəl o vaxtı gedib, məsəl üçün, gedirdim bazarda 100 manatlıq bazarlıq eləyirdimsə, aləm dedi ki, bazarlığı bundan sonra yoldaşım dedi ki, mən eləyərəm. O 100 manatın yerinə 30 manatlıq bazarlıq eləyərik ki, həm borcumuzu verək, həm də sən maşınsız qalmayasın. İş də belə gətirdi ki, sonra banklar zatlar əmələ gəldi, belə elə. Yəni, kredit buraxdılar elədilər, yəni belə oldu. Bu bir. İkinci, mən baha getməmişəm, mən heç vaxtı cəmaatı incitməmişəm. Bir dəfə bizim hörmətli generalımız, demək, bu Teyyub Dəmirovun oğlu, Teyyub Bala rəhmətə gedəndə, bu yaxınlarda hələ ili çıxmayıb. Bizim hörmətli generalımız Yaşar Əliyev də orada iştirak eləyirdi Yasiyyəndə, çünki Teyyub Balanın oğlu mühafizə xidmətində işləyir rayonda, Namik. Yasiyyəndə getdim, elə oldu ki, düşdü üzbəz, dedi ki, dedim, mən Namikdən xarş edirəm ki, bəlkə narahat eləməyəsən, onlar orqan işçiləri də oturublar, mənə bir belə bir 7-30-dur ki, narahat olmasa söhbət elə. Yaşar müəllim mənə çağır, dedi, gəl bura, elə sən bizim yanımızda oturmalısın. Gülə-gülə dedim, niyə Yaşar müəllim? Dedi ki, bu xalqı 2 nəfər müğənni incitməyib. Bir Səməd Səmədov, bir də sən. Siz heç vaxtı nə qiymət deməmsiniz, nə də deyəndə də andaman eləyəndən sonraki əşi, sən Allah deyil, sən ant verəm Allah deyil bizi incitmə. Elə bir qiymət demişsiniz ki, biz düşünmüşük ki, görəm bu tək gələcək, yoxsa nətəri? 3 min.
sual edildi mənə, tək gəlirsiniz üstümə. Dedim ki, yox, 15 nəfər adam. Firuzə xanım, aparıcı, DJ, bütün kollektiv, hamısı bir yerdə 3000-3500. Təkdə bir hallarda toy sahibi çıxardıb mənə özü 4000 verib. Təkdə, o da verdiyi beytdən sonra eləm ki, deyir mən utanıram, siz deyə elə qiymətə gelirsiniz ki, belə. Amma ona görə də o hörmətdir, o sənətdir, olan hamısı indi yığılıb, mən hara gedirəm, məni böyük hörmətlə qəbul eləyirlər məni və məni böyük hörmətlə yola salırlar və mən bugünkü günə qədər də toya gedə bilirəm. Bilirsinizmi, 30 il dəvdə qalmaq hər müğənninin işi deyil. Amma elə yaxşı bunu qeyd etdi, sizə xalq artisti adını nədənsə vermək istəmirlər. Amma hər şey qaydasındadır, görürük ki, belə müğənninlər var təbii ki, verilmir, onların müəyyən səbəbləri var, obyektiv, subyektiv səbəblər, amma sizdə həm işinizlə bağlı, həm... Baxın, bax, indi mən sizə sənət göstərərəm. Sənət göstərmək, bir yerdə saxlayaram. Həmin sənət maşındadır. Səni ant verirəm Allaha. Bugün məhərrəmlik günüdür. Özə bugün məhərrəmliyin üçüdür. Düzdür mü? Bəli. Yəni, əziz gündür. Siz mənlə danışanda biz belə bir söhbətin nə mövzuda olacağını danışmamışdır. Mövzunu da bilmirik. Bilmirdik ki. Əvvəlki verilişlərə də baxmamışsınız. Heç mən bilmirdim ki, siz məndən nə haqda söz soruşacaqsınız, nədən danışacaqsınız, nə deyəcəksiniz, bilmirdik də, düzdür. Bəli. Ha, indi, mən sizə bir dənə sənət göstərəcəm. Aha. Sənət göstərəcəm və o sənətdə sizin verdiyiniz suallar cavabını tapır. Bu dəqiqə maşındadır, göstərim. Və mən o sənədi nəyə görə maşında saxlayıram, onu da deyəcəm. Dostlar, gözləyərik. Bu günə ulan səni varır sulayıram. Biraz geridən başlayaq da. Aha, bəli. Burada nə yazılıb? 10 sentyabr 1983. Haradır bura? Yazılıb Lenin adına saray. İndiki Heydəliyev saray. Bəli, bəli. Düzdür. Bəli. Burada da yazılıb Niyazi. Bəli. Düzdür mü? Bəli. Burada yazılıb Esteri Xalq Arsi Zeynəb Xanlı. Bəli. Düzdür? Bəli. Və burada da yazılıb Cavanşir Məmmədov. Düzdür? Bəli. Səhnə bölüşmüşsünüz yəqin o vaxtda. Hələ mən sizə burada Çingiz Sadıxov da var, burada çox sənət adamları var da, konsertin proqramıdır da bu. Bəli. Dostlar, demək bu sənədlərdə Azərbaycanın indi böyük sənətkarlarının adları, xalq artistləri, yəni illər əvvəl adalmış xalq artistlərin adları var. Bu Türk müğənninin isə Əmrahana mənim verdiyim konsertdə mənə verən brilliant qızıl ödüldü, mikrofon ödüldü, Cavanşir yazdı. Onda da Əmrah yazılmışdı, 2005-ci ildə. Azərbaycan musiqisi Amerikada. Cavanşir Məmmədov soydaşlarının üzünü güldürdü. Bunun tarixini də görürsün. 26 noyabr 2004. 15-16 il əvvəl. Etinatsızlıq torpaqlarımız kimi milli musiqimizi də əlimizdən qoparar. Siz ümumi lider Heydər Əliyevlə birlikdəsiniz də səfərdə. Bəli, bəli. Bu hansı tədbirdən sonradır? Bu, deyəcəm, bunun da tarixini görürsün. 2005-ci il. 14 yanvar. Bəli. Dostlar, əslində biz bunları ona görə göstəririk ki, Cavanşir müəllimin həqiqətən Azərbaycan mədəniyyətinə verdiyi töhfələr, xidmətlər əslində hər şey qiymətləndirilməlidir. Necə ki... Burada, bunu da göstərin. 26 sentyabr, neçənci il? 83-cü il. Düzdür? Lenin adına saray. Burada da gəndə Niyazi. Düzdür? Burada da Zeynəb Xanlarova. Bəli. Düzdür, burada da Cavanşir Məmmədov. Düzdür mü? Bəli. Bir tədbir deyil də, bir neçə tədbir. Bəli, bəli. Azərbaycan Respublikasının Milli Məclisinə. Xahiş eləyirəm, oxu bu. Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyi cənab Əbülfəz Qarayev, sürəti Bakı şəhər Cəfər Cabbalı küçəsi ev 18 mənzili 11-də yaşayan Cavanşir Məmmədov. Hörmətli Əbülfəz müəllim, Azərbaycan Respublikasının əməkdar artisti 35 illik səhnə fəaliyyəti ilə daim dövlətimizin və xalqımızın xidmətində duran Cavanşir Məmmədov mənə müraciət edərək 60 yaş ərəfəsində ona xalq artisti adını verilməsini köməklik göstərməyinizi xahiş etmişdir. Hörmətlə Əbülfəz müəllim. Cavanşir Məmmədov müraciət diqqət təqdim. Hörmətlə Nizami Cəfərov. Bəli, komitənin sədri. Milli Məclisə. Bəli, bəli. Milli Məclisin komitənin sədri. Amma baxılmayıb, deyəsən. Bir dəqiqə.
Sizin Mədəniyyət və Turizm Nazirinə göndərdiyiniz 14 avqust 2013-cü tarixli ərizəyə baxıldı. Sizin yaradıcılığınız həmişə Nazirliyin diqqət mərkəzində olmuşdur. Belə ki, siz Nazirliyin təqdimatı arasında Azərbaycan Respublikası Müvafiq Sərəncamı ilə əməkdar artist adı fəxrinə layiq görülmüşsünüz. Fəxri adı layiq görülməniz barədə məsələyə gələcəkdə baxılacaqdır. Hə. Nahidə İsmailə. Bəli. Teatr sektorunun bu məsələnin nəyinə baxılır ki? Görünən şəhər göz qabağında da bunun nəyinə baxılmalıdır? Əgər bir bəzi müğənnilər mənim kollektivimdə işləyə xalq artistidir indi. Gəlib proqramda, toy proqramda çıxış eləyirdi, konsert proqramında çıxış eləyirdi. İndi xalq artistidir. Firuzə xanım da Cavanşir Məmmədovda 10-15 ildə əməkdar artistlik qalıblar belə. Bunun nəyinə baxılmalıdır ki? Bəyən bu kinoda baxılsın. Bəli. Bir nə baxılmalı iş var ki burada? Bəs kimin marağındadır ki sizə belə? Onu deyə bilmirəm də kimin marağındadır. Mən getdim prezident aparatında qəbula. Bəli. Kim qəbul etdi sizi? Qəbul etdilər də. Qulaq as. Mən müharibə şəraitində müraciət eləmişdim. Sən məndən yaxşı oxuyursan da xahiş eləyirəm. Elə buradan belə. Belə oxuyum. Hə, xahiş eləyirəm. Buyur. Azərbaycan Respublikasının Mədəniyyət Naziri Əbülfəz Qarayev cənablarına əməkdar artist müğənni Cavanşir Məmmədov İrşadoğlu tərəfindən müraciət. Çox hörmətli cənab nazir. Son günlər cəbhə bölgəsində baş verən hadisələr biz sənət adamlarında ciddi təsirini göstərdi. Belə ki, Prezident Ali Başkomandanı İlham Əliyev şəxsən özü cəbhə bölgəsində olmağı, onun iştirakı ilə keçirilən hərbi müşavirə hələ müharibə bitməyib. Birinci mərhələ sona çatıb, ikinci mərhələ qabaqdadır. Müharibə hər an başlaya bilər söyləməsi mənim... Aprel döyüşlərindən söhbət gedir. Bəli. Bu müraciəti bir nazir kimi, bir dövlət adamı kimi, bir axsaqqal kimi sizə ünvanlamağı düşündürdü. Cənab nazir, 16 May 2006-cı ildə mənə əməkdar artist vəsiqəsini siz özünüz təqdim etmişdiniz. Məhz bu məsuliyyəti dərk edərək mən sizdə məsləhət almadan sizin xeyirdanınız olmadan bu çağırışı edə bilmərəm. Söz yox ki, güclü ordumuz sadəcə kifayət qədər güclü və böyük hərbi texnikaya malikdir. Bu bizi sevindirir. Əgər səfərbərlik edilərsə, mənim müraciətimə fikir bildirməyinizi xahiş edirəm. Cənab nazir, mən musiqiçilərdən, müğənnilərdən, aktyorlardan, ümumilikdə mədəniyyət sahəsində çalışan bütün sənət adamlarından ibarət səs adlı hərbi batalyon təşkil etmək istəyirəm. Möhtəşəm bir şeydir bu. Yox, arxasında qulaq istəyirəm. Buna nə cavab? İndi qulaq. Var cavabı. Səs hərbi batalyonu könüllü və zəruriyyət yaranarsa məcbur təşkil edəcəyəm. Diqqətinizə çatdırım ki, bu batalyon cəbhədə konsertə yox, əgər müharibə başlayarsa, əskərlərimizlə birlikdə döyüşəcəklər. Bu batalyona yüzlərlə, millərlə, sənətçilər, hətta onların fanatlarını da cəlb etmək çağırışım olacaq. Söz yox ki, sizin məsləhətinizə Müdafiə Nazirliyinə müraciət olunacaq və 2-3 ay hərbi təlimlər keçiriləcək. Cənab nazir, sizdən artıqca da xahiş budur ki, mənim bu fikrimi düzgün qiymətləndirəsiniz və məsləhətinizi əsirgəməyəsiniz. Böyük hörmətlə, əməkdar artist Cavanşir Məmmədov, Bakı şəhəri. 11-8-ci ay 2014-cü il. Yenə də deyirəm, mən illə ölçmürəm, sənət ilə ölçürəm. Sənət illə ölçülməz. Sənət sənətkarlığınla ölçülər. Ki, sən neçə ilin sənətkarısan. Yəni, belə şeylər var ki, Cavid, mən indi durub deyim ki, niyə belə deyil, niyə elədir, mən elə adam deyiləm, deyən deyiləm. Ancaq gərək İnsaf da dinin yarısıdır da. Amma siz də haqqınızı tələb eləməlisiniz, müdafiə etməlisiniz. Mən getdim prezident aparatına. Bəli. Məni bir nəfər xanım qəbuluna getdim, qəbul elədi. Dedi nə məsələdə, dedim belə-belə. Dedi ki, ay Cavanşir müəllim, neyini sizə adı yer, sizi xalq sevir belə-elə. Biz siz başımın altına yastıq qoymaqdır. Siz də razılaşarsınız. Qulaq. Deyir ki, bəs neyinisiniz, siz bütün ayqaqların toyunda olmuşsunuz, sizin hörmətiniz, izzətiniz, xeyriyyəçiliyiniz, belə-elə. Hə, sözünü qutardı, dedim ki, xanım, o adı siz cibinizdən verirsiniz, yoxsa nətər, mən haqqımı tələb eləməyim. Mənə deyir ki, siz deyir, darıxmayın da verərlər. Deyirəm ki, mənə 65 yaşım var, nə bax verərlər. Hə? Bir dəfə Seyid Şünskiyə 85 yaşında ad veriblər. Zəng eləyib, təbrik eləyiblər bunu. Telefona cavab verməyib, ad boy verib. Səhərsi günüsü gəliblər evdə təbrik eləməyə. Deyib ki, xoş gəlibsiz, xeyir olsun. Deyib ki, Seyid əmi, gəlmişik ki, bəs sizi təbrik eləyib, belə eləyib, əlini belə eləyib.
Deyir, vəli, niyə belə deyir ki, daim mən bu insafa qəbristanlığa gedirəm. Niyə deyirəm o adımı? Hə. Ancaq, mən dedim ki ona, dedi ki, bizim, qoy görüm, Cabbar Qaryağı dolu nə, kimsə yaşlı müğənnilərdən ad verilməyib o vaxtda onlara. Qulu Əsgərov, nə bilim. Dedim ki, səhv olub ad verilməyib. Kiminsə böyük səhvi ucbatından olub bu, bu. Düzdürmü? Bu bir. İkinci də ola bilər ki, o adam sənətə yox, xalqa yox, cibinə işləyib. Cibinə işləyib də, öz mənfəətini güdüb də, düzdür. Amma mən axı Dövlət Televiziyasının solisti olmuşam, mən filarmonda işləmişəm, az konsertdə işləmişəm, mən ansamblarda işləmişəm, xarici dövlətlərə bəs onda mən niyə göndəriblər? O iş deyil. Mən xarici dövlətə gedəndə zülüm çəkmişəm, mən keyf eləməmişəm. Açsız qalmışıq, yuxulu yuxusuz günlərimiz olubdur. Elə ora gedib keyfə getmirsən ki, gəzməyə getmirsən ki. Bildin mi? Məsuliyyətli işdir də. Düzdür. Böyük bir qrupun rəhbərisən sən. Bunun bir xasiyyəti cürbəcür olan adamlar var. Onların hamısına məsuliyyət sən daşıyırsan. Müğənni yoldaşlardan bir 3-4 il bundan qabaq zəng elədi 2 nəfər. Tanınmış müğənnilərdir. Dedi ki, İran tərənləri sifariş verdilər, oxumadım, toyda dava düşdü. Dedim, niyə? Dedi, o nə mahnıdır, ara mahnısıdır. Dedim, xeyr, böyük səhvin olubdur. Dedim, qara qaş, qara göz, şirindir şirin söz, aman Səbinə, canım Səbinə, gülüm Səbinə. Bunun harası pisli sevgi haqqındadır da. Səhv danışıram. Yox, bəlkə narkotik haqqındadır. Hə? Bəlkə araq haqqındadır, bəlkə siqaret haqqındadır. Qaz bəlkə şey basın zırranı. Bəlkə nə, anaşa haqqındadır. Pisli sözləri. Niyə oxumursan? Özdə iki nəfər müğənnə olub. Mənə bir böyük kimi, bir ahsaqqal kimi zəng eləyiblər ki, düz eləmişik, yoxsa dedim, səhv eləmişsiniz. İndi dedim ki, həmin toyda bəlkə iki dənə cinayətkar aləmin üzvləri olaydı. İki nəfər, oxuyarlar. Ya bir nəfər. Yox, sənə desəydilər ki, bir 300 manat, bir 100 manat pul göndərdilər, 500 manat, 1000 manat pul göndərdilər ki, yəni dolya varasqı yox, oxumayacaqdın. Hə? Oxumaya bilərdin, vabşi. Yox. Hə? Ancaq, mən oxumuşam, heç dolya varasqın sözləri də pis deyil. Tərsinə dövr edir gözəl devran, doktorlar yazırlar mənə fərman, yenə axırım oldu mənim zindan, ay anacan gör necədir acı taleyim, yenə axırım oldu mənim zindan, ay anacan gör necədir acı taleyim, Bu nə pisdir, nə pis söz var ki burada. Anasına məktub yazır. O vaxt məktubudur da. Həbsxanadan yazır. Telefon zad yox. Həbsxanadan yazır. Deyir, tərsinə dövr edir gözəl devran. Yəni, gözəl devranımız var idi, indi tərsinə oldu da, düşdüm həbsxanaya. Doktorlar yazdılar mənə fərman. Yəni, xəstəsən. Düşdüm xəstəxanaya, türmənin xəstəxanasına. Yenə axırım oldu mənim zindan. Yəni, ikinci dəfə, üçüncü dəfə yenə həbsxanaya düşdüm, tutuldum, zindana düşdüm. Ay anacan, gör necədir acı talim. Anasına özü haqqında şikayət məktubu yazır. Pis söz nə var burada? Hanki, gəl izah eləyək. Pis söz var burada? Xeyr, yoxdur. Bunun başqa kupletləri də var. Bəli, orada biraz o Varasqoy aləmdən zaddan sözlər. Onları oxuma, bunu oxu. Bəli. 200 kupleti normaldır. Normal olan kupletləri oxu. Özü bunu bütün o aləm bilir. Onların bir dənə mahnısı var, o da budur. O da budur. Bizim bir dənə mahnımız var, gəlin köçəndə vağzalıdır. Cinayətkar aləmdə bir dənə mahnısı budur. Onlar heçsin bir mahnını bilmirlər çoxsu. Elə bunu bilirlər. Bunu oxu da. Hər dildə də onu oxuyurlar, Rusçada. Bəli, ingilis dilində də. Bunun nəyi pisdir, qardaş oğlu? Dey, mən bilim. Düzdür. Bunu deyirlər ara mahnısı. Bu ara mahnısı deyil, bu onların mahnısıdır. Kim yazıb heç
biz bilirik kim yazıb bunu. Heç bəlkə özləri də bilmir. Burada nə pis şey var ki, bunu bilib oxumamaq nə deməkdir? Adama deyərlər ki, sən toya gəlmirsən. Sən konsert eləsən, özün tətbiq eləyəsən proqramı, nə istəyəsən özün oxuyarsan. Biz gələrik, qulaq asarıq, oradan da çıxıb gedərik. Xoşumuza gəlməz, yarımçıq gedərik. Xoşumuza gəlməz, axıra qədər qulaq asarıq. Nətər olur ki, bilsən nətərdir, deyir, o Çaykovski manısı var, Saadı Kremlyovski, nə bilim nə. Çaykovski, Abala Çaykovski. Onun sözləri belə baxanda mənasızdır. Bəli, bəli. Abala Çaykovski, Saadı Kremlyovski, mənə nə dəxli var? Hə? Heç nə. Bəlkə bilək görür, mənə nə adiyyatı var onun, hə? Ağa bala, can bala, Saadı Kremlyovski, ağa bala, can bala, Saadı Moskovski. Bunun nə dəxli var mənə? Amma oxuyur ki, ləzzət alırlar ki bundan. Özü qəşəngdə oxuyub, məsələ, Eyyub. Hə. Elçin İmanov mahnıları. Hə, onlar bu tərzdə mahnıların peşəkarıdır. Yaxşı, nə olar? Qəşəng alınırsa mahnıdır da, təki narkotiki tərifləmək olmasın, təki siqareti tərifləmək olmasın, təki əxlaqsızlığı tərifləmək olmasın, təki satqınlığı tərifləmək olmasın. Bunun nəyə pisdir bunun axı? Niyə oxumayasan, ne bunu? İstəyirlərsə, sənin o mahnıdan xoşun gəl, mən onu sənin üçün oxumalıyam. Sən, məsəl üçün deyirəm, çipsidən xoşun gəl, mən sənin güclə peçeni yedirtməliyəm. Sən üçün mən çips istəyirəm də. 30 il bundan qabaq yox idi, indi var. Mən onu xoşlayıram. Mən sənə demək, yox, o bir sən... Ziyandır. O. Ziyandır, zəhərlidir. O, zəhərlidir, el eləyim, buraxmasınlar. Hə? Zəhərlidir, mənə görə demirsən. Demirsən ki, siqaret ziyanlıdır, el eləyim, buraxmasınlar da. Sən ziyanlı şeyi buraxırsan, qiymətini də qoymuşsan dağın kəlləsinə. Mənə də deyirsən ki, siqaret çəkmə. Niyə belə eləyirsən? Show biznesi mən yaratmışam, adını yox özünü. 88-ci ildə bax bu Məhərrəmin gününə and olsun. Firuzə xanım 95-də yəhb, 96-da. Onu bu mənə işləyən Qarabala bilir, onu Nüşabə xanım bilir, Nüşabə Ələsgərli. Onu mənim kollektivimdə işləyən Mehdi bilir. Onun hamısı bilirlər ki, mən böyük bir qrupla toya gedirdim, maraqlı olmaq üçün. Tək toy, tək oxumaqdan ibarət deyil ki, maraqlı olmalıdır. Hər tərəfli bir proqram. Çünki mənim apardığım toylar gecə saat 1-də, 2-də dağılırdı. Getmirdilər. Toy burada gedir binada. Biz çıxmışıq həyətdə, yallı gedirik. Onu yallını eləmək üçün gərək sən o yallıva durub oynayanlar olsun, sən davulun olsun, qara zurnan olsun, sazın olsun, distansiyon mikrofonun olsun. 90-cı da mikrofon yox idi. Bir deputatlarımızdan biri Etibar Məmmədovun yanında olubdu, stolunda olub. Allah rəhmətə gedibdi o deputatımız. Dedi ki, sən fonoqram oxuyursan. Görməmişdim distansiyonu mikrofonu. Onu da mən Moskvadan gətizdirmişdim 1500 manata. İkisini gətizdirmişdim. Biri Firuzə xanım, birinin özümə. Dedim ki, oxuyur, fonoqram oxuyur. Bir dənə bura 1-2-3-4-dür. Dedi, pərto, saxladım musiqini. Mən deməli, muzikantlar oturub burada, mən o başdayım. Bəylə gəlinin yanında oturublar bunlar. Bir-iki stolar alıb. Etibar Məmmədov yoxdur, bizim partiyanın sədri. Bəli, bəli. O da o stolda idi. Amikin sədri. Bəli, Etibar bəy sağdır, soruşa bilərsiniz. Etibar bəy dedi ki, dedi, sən fikir vermə buna, bu distansiyonsu mikrofon görməyib. Dedi, biz də görməmişik, amma bu babşı, saxladım, dedim, saxlayın. Biz yandırmıyor. Allah, saxladım, dedim, de görün, 1, 2, 3, 4, 5, saydı, belə deyək. Dedi, Etibar, səsim gəlir. Star, beləliklə bizim növbəti verilişimizin sonuna gəldik. Təbii ki, biz bu qədər də maraqlı, məlumatlı bir veriliş gözləmirdik. Təbii ki, amma Cavanşir müəllimin olduğu verilişi yenə də sözünü dedi. Çox maraqlı faktlar, öz başına gələn, gördüyü, yaşadığı, qıraqda müşahidə etdiyi məsələləri danışdıq. Eyni zamanda da ona qarşı, belə deyək, mən haqsızlıq bunu deyərdim, o barədə də danışdıq. Düşünürük ki, adiyyəti orqanlar da bu barədə ölçü götürər, cavabdı şəxslər. Hətta buna görə cavab verməlidir məncə, tək Cavanşir müəllimə görə yox. Bax, indiyə qədər, Cavid bəy, mən nə dövlətdən ev istəməmişəm, nə dövlətdən
prezident pensiyası istememişim. Ne heç ne. Mən deyirəm ki, mənim xidmətimi qiymətləndirin, mən fəxradımı verin. Düzdür.